İyunun 1-i Təhsil Nazirliyi önündə universitet ödənişlərinin ləğv olunması üçün müraciət ünvanlayan tələbə və eyni zamanda Tələbə Tələbi platformasının təsisçisi Rüstəm İsmailbəyli başladıqları işi davam etdirmək niyyətindədir. Bu sadəcə nazirliyin və hükumətin taktikası idi ki, onlarda bütün tələbələrin ödənişlərinin güzəşdə gedəcək mənbə yox idi, onlarda bu iradə də yox idi ki, onlar bu güzəşdə eləsinlər. Ona görə də məni həbs eləyərək bir növ digər tələbələrə gözdağı verməyə çalışdılar ki, bəs bu müraciətlə bizə gəlməyin, yoxsa sonumuz üstəm kimi ola bilər. Ancaq buna bağlı heç bir problemimiz yoxdur, biz yenə də müraciətlərimizə davam edəcəyik. Ümumiyyətlə, bizim müraciətdən sonra mən həbs olundum və mən həbsdən sonra hər hansı bir təhsil nazirliyinə cavab gəlməyib, ya da hansısa bir məktub falan gəlməyib ki, bizim müraciətimiz ümumiyyətlə hansı yerdə qaldı. Bununla bağlı yenidən təhsil nazirliyinə ən azından müraciətimizin hansı yerdə qaldığı ilə bağlı öyrənmək üçün müraciət edəcəyik. Bununla bağlı dəqiq bir statistika yoxdur, çünki Azərbaycanda ümumiyyətlə statistikanın müstəqilliyi o qədər də mümkün olmadığı üçün bu haqda statistika əldə eləmək o qədər asan deyil. Amma Azərbaycanda ümumilikdə 110 mindən çox pullu ödənişli təhsil olan tələbə var ki, bunların da çox ciddi bir hissəsi hazırda onsuz da həmişə yüksək olan təhsil haqqını ödəməyə ixtiyarında deyirlər. Çünki iqtisadiyyatın dayandığı və ümumiyyətlə xidmət sektorunun çöktüyü, tələbələrin həmişə part-time formada işlədiyi yerlərin fəaliyyətini dayandırdığı bir mühitdə tələbələrin həmin o yüksək təhsil haqqlarını ödəməsi mümkün deyil. Bununla bağlı bizə bir çox tələbələrdən müraciət gəlir və gündəlik olaraq və dayanmadan bizə bununla bağlı yazırlar, amma Təhsil Nazirliyi hələ ki, başqa bir qurum hələ ki, bununla bağlı müsbət bir addım atmağa cəhd etmiş. Bu məsələ onsuz da hələ də qalacaq və biz yenə də bəzi müraciətləri eləməyə çalışacağıq. Bundan başqa Təhsil Nazirliyinin bizə cavab verməməsini hüquqi yönə də daşıyacaq ki, onlar məcbur edilər ki, bizim müraciətimizə cavab versinlər. Bundan əlavə qarşılıq sentyabraya gəlir və sentyabr ayına qədər də yəqin ki, karantin tam formada yığışdırılmış olmayacaq. Bununla bağlı yenidən növbəti semestr üçün müraciətlərimizi eləyəcəyik və Təhsil Nazirliyinə qarşı mümkün olan ən yüksək səviyyədə müraciətimizi sürməyi davam etdirəcəyik. Məsələ ilə bağlı təhsil üzrə ekspert Kamran Əsədov bunları dedi. Burada bir məsələ var. Hər bir tələbə ali təhsil müəssisəsinə qəbul olduğu zaman onlarla müqavilə imzalayıb. Yəni söhbət ondan gedir ki, universitetə qəbul olanda universitetin də öhdəliyi var, tələbənin də öhdəliyi var. Universitetin öhdəliyi odur ki, auditoriyada normal şəraitdə, ənənəvi formada tədrisi həyata keçirməlidir. Tələbənin isə öhdəliyi məhz universitet tərəfindən bu şərait yaradıldıqdan sonra təhsil haqqını ödəməkdir. İndi burada universitet tərəfindən öhdəliyi yerinə yetirə bilmir. Bu force major haldır. Yəni universitet bu gün durub desə ki, gəlin mən sizə dərs keçəcəm. Təbii ki bu real deyil. Bu tələbə də gələ bilməz, universitet də bunu həyata keçirə bilməz. Burada tələbələr müəyyən qədər bilirsiniz ki, prezidentin də bundan bağlı bir neçə tövsiyələr olub ki, dövlət qurumları, eyni zamanda özəl sektor anlayışla qarşılanmalıdır. Təəssüflər olsun ki, tələbələrin ali təhsil müəssisəsinə və yaxud da ortaqsız təhsil müəssisəsinə görə, belə deyək, universitetlərinə hər hansı bir hüquqi müstəvidə addım atmaq imkanı yoxdur. Çünki hüquq burada imkan vermir ki, tələbə təhsil haqqını ödəməməlidir. Dövlət tərəfindən 40 milyon manat vəsait ayrılıb, yəni kimlər ki, sosial həssas ailə qrupuna aiddir, olan təhsil haqqısını dövlət ödəyəcək. Digər kateqoriyadan, yəni qeyd etdiyimiz belə deyək ki, kateqoriyalar aid olmayan tələbələrə isə hər hansı bir güzəştin edilməməsi universitetin şəxsi işidir. Çünki hər bir tələbə ali təhsil müəssisəsinə daxil olanda ödəməli olduğu təhsil haqqını bilirdi və bununla bağlı müqavilə imzalayıb. Mən sizə il ərzində həmin təhsil haqqını ödəyəcəm. Amma burada bir məqam var. Universitet güzəşt etməlidir. Universitet içində olduğumuz semestr üçün güzəşt edib etməmək dediyim kimi sal həyatına malik aiddir. Amma sentyabrdan başlasa ənənəvi formada və yaxud da onlayn qədər də başlayacaq İndi belə deyək ki, semestrin illik təhsil haqqı isə indiki formatda ola bilməz. Bir mənalı şəkildə, çünki təhsil haqqları müəyyənləşərkən universitetin xərcləri nəzərə alınır. Amma belə olan formatda ali təhsil müəssisəsi xərclərini aşağı salır. Ona görə növbəti ildən biz gözləyirik ki, əgər dərslər onlayn, distant qaydada həyata keçiriləcəksə, bu zaman təhsil haqqlarında ciddi şəkildə enmələr nəzərə tutulmalıdır və yaxud da bu mütləq şəkildə olmalıdır. Çünki ənənəvi formatda təhsillə distant təhsilin xərcləri eyni deyil. Universitet burada demək olar ki, resurs sərf etmir. Ona görə təhsil haqqları aşağı salınacaq. Amma tələbələrin məhz bu semestrdə universitetin hər hansı bir təhsil haqqı ilə bağlı güzəşt etmədiyinə görə universitetlə məsələləri hüquqi müstəvidə həll etmək kimi bir imkanı yoxdur.